İllər əvvəl Azərbaycanı tərk edərək xarici ölkəyə köçən Cavid Nəbiyev geri qayıdanda sürprizlə qarşılaşıb. Belə ki, Cavid bəyə məxsus olan mənzil ondan xəbərsiz başqa birinə satılıb. Cavid Nəbiyev deyir ki, 2016-cı ildə Sumqayıt Şəhər İcra Hakimiyyəti, Mənzil Təsərrüfatı və Mənzillərin Uçotu İdarəsi və polis ona anasının vəfatından sonra miras qalan mənzilə soxularaq evi mühürləyiblər. 2017-ci ildə isə mənzilə artıq başqa şəxs köçüb. Əlimdə orderim var ki, o ev mənim adımadır. İstər yataqxana olsun, istər qeyri yataqxana olsun, amma bu mənim mülkiyyətimdir. Öz qanuni evinə girə bilməyən Cavid Nəbiyev bunun üçün mənzil təsərrüfatı və mənzillərin uçotu idarəsinin ona arayış verməli olduğunu deyir. Sözü gedən quruma gedəndə isə Cavid bəy rədd cavabı alıb. İdarənin sədri Sədaqət Əsədova Cavid Nəbiyevə bildirib ki, məsələ yalnız məhkəmə vasitəsilə mübahisələndirilə bilər. Mən öz evimə girə bilmərəm də, yəni siz bunu deyirsiniz. Yox, sizin deyil o ev. Siz o evdən hüquqlarınızın hamısını itirmisiniz. Hansı əsasla? Onu mənə əsasını verin. Yəni bir mən getmişəm oxumağa yerə. Olmadığınıza görə. Və istənilən bir evdə elə bir şey mümkün. Məhkəmədə iddia qaldırıb sizin orderi ləğv elətdirə bilməmişik. Ona görə niyə? Məhkəmə sizsiz baxa bilmirdi ona görə. Və siz də nə edəmisiniz? Siz indi o məsələni biz qaldırarıq, siz də qarşılıqlı iddia. Yox, necə yəni baxın da sizə göstərim də. Əlimdə sənəd var. İndi həqiqətən sizə göstərmirəm. Bilirəm, qardaşım, mən sənəd var. Göstərirsiniz ki. Yəni siz İndi mənə nə lazımdır? Mənə bildiriş lazımdır Uçaskov üçün ki, mən gedirəm evimə və qıfılımı dəyişmək üçün. Siz ora girə bilməzsiniz. Ondan sonra yəni polis gəldi, mən polisə şikayət zəng elədim. Polis gəldi, mənim izahatımı aldı. Sonra girib onun da yanında oturub söhbət eləyəndən sonra, yəni polis özü də sonra çıxıb mənə dedi ki, yəni sən get, yəni işini məhkəməyə elə. Çünki deyəsən bu sənə şər atmaq istəyir. Yəni polisin özü bunu mənə dedi. Məsələni araşdırmaq üçün noyabrın 16-sında Cavid bəy ilə birlikdə mənzillərin təsərrüfatı və uçotu şöbəsi üst tutduq. Qurumda nəinki suallarımıza cavab vermək istəmədilər, hətta çəkilişə mane olmağa çalışdılar. Xanım da jurnalistdir. Xanım jurnalistin məsələsi var. Xanım, özünüzə deyə biz nə lazımdır? Yox, mən sizdən deməli nə istəyirəm? Xanım, xahiş edirəm, özü ilə danışın. Xanım, mən evimin orderi ilə bağlı arayış istəyirəm. Necə, siz burada işləyirsiniz? Siz mənə o evimin orderi ilə bağlı arayış lazımdır. Xanım, orderi kim verməlidir? Siz bəs nə işləyirsiniz burada? Xanım, yaxşı da çıxın. Xanım, mən jurnalistdən və bu orderlə bağlı danışmalıyıq ki. Nəhayət, qurumun sədri Sədaqət Əsədova ilə görüşə bildik. Sədaqət xanım çəkilişə icazə vermədiyi üçün onun, əməkdaşımız və Cavid Nəbiyevlə söhbətinin səs yazısını təqdim edirik. Siz rəsmi qaydada siz bizlə danışırsınız da. Yəni, bunun qaydası necədir ki, yəni bir insan gedir başqa ölkəyə köçürsə, Azərbaycanda olan evi başqasına verilir. Şərtlər var, qanunda göstərilən hallar var. Hansı hallar onlar? Gedin araşdırın da, mən sizə indi qanun hallarını izah edəcəm. Amma siz o əsasla vermişsiniz də onu başqasına, düzdür? Mən də sizə o yolu göstərirəm ki, bəlkə mən səhv eləmişəm. Mən yox, mən məmur kimi işimi görmüşəm. Bəlkə də bizim tərəfimizdən səhvə yorulan tərtib elədiyiniz bir şey var. Onu məhkəmə araşdıra bilər də, qadan alın. Siz məmur kimi bunu deyirəm ki, rəsmi müraciət lazımdır ki, cavab alınsın. Siz məmur kimi bunu eləmisiniz. Yəni siz hansı qaydaya qanuna əsasən eləmisiniz? Bunu onu soruşur. Mənzil məcəlləsi var, qaldırın oxuyun. Mənzil qanunvericiliyi tələbləri var. Mənzil məcəlləsinə görə əgər başqa ölkəyə köçübsə, onun evi başqasına verilməlidir, satılmalıdır. Açın oxuyun da. Yox, mən oxumuşam da. Bu satıla bilməz. Dövlətin malı satılmır qanun. O ev dövlətindir yoxsa? Dövlətindir. Bəli, o dövlət mülkiyyətində olan. Bəs bu order nədir mənim adıma? Bəs bu order nədir? Order bu o demək deyil ki, sizin mülkiyyətinizdədir. Sizin mülkiyyətinizdə olardı o vaxt ki, siz onu özəlləşdirərdiniz, əlinizdə o dediyiniz çıxarış olardı. Sizin əlinizdə bu yoxdur. Bu şey sizin mülkiyyətinizdə deyil, o dövlətin mülkiyyətidir və dövlət tərəfindən də qorunmalıdır. Vəssalam. Maraqlıdır ki, Cavid Nəbiyevin evinə gedəndə Sədaqət Əsədovanın dediyinin əksinə olaraq qapıda mülkün satılması haqqında elanın asıldığını gördük. Sən mənim evimi satırsan, xəbərim var. Gördüyünüz kimi gəldim, açarım burada, yəni buradan getdiyim vaxt qapını qıfılladığım açar. Aça bilmədim qapımı. Yəni səbəbi də odur ki, bayaq dediyim kimi də, yəni başqasına verilib. O vaxtı 2017-ci ildə icra hakimiyyətindən Əsədov Sədaqət, nə bilim Məmmədov Rəfail, bir qəhrəman adlı, soyadını bilmirəm, bu əraziyə baxan. Onların iştirakı ilə gəlib akt tərtib olunub və mənim evim
və içi daxilində olan bütün əşyalarım, şəxsi əşyalarım verilib Qarayev Teymur Sabirxan oğluna və onun həyat yoldaşına. Hüquqşünas Zibeydə Sadıqova bildirir ki, icra hakimiyyəti heç kimin xüsusi mülkünü başqa birinə satmaq səlahiyyətinə malik deyil. Hakimiyyəti adam bu evdə yaşamırsa və yaxud da ölkədə deyilsə və yaxud da bilmirəm başqa bir bəlkə də əmlakı var orada yaşayır deyənə bu evi istədiyi halda, istədiyi vaxtda kiməsə sata bilməz. Vətəndaşın etməli olduğu hərəkət nədən ibarətdir? Birincisi, əgər əlində order varsa və order onun evindən oğurlanıbsa, belə deyim, orderin əslini və yaxud da təsdiq edilmiş surətini almaq üçün icra hakimiyyətinə müraciət edəcək. İcra hakimiyyəti onsuz da adamın əlində orderin surəti var və orderin tarixi, nömrəsi, verilmə tarixi hər bir şey qeyd olunub. Həmin tarixlə, verilmə nömrəsi ilə icra hakimiyyəti çox rahatçılıqla həmin orderin surətini tapacaq və kötükdə də olan o qeydiyyatı tapıb vətəndaşa verəcək. Vətəndaş həmin sənədləri əlinə alındıqdan sonra müraciət edəcək Əmlak Məsələləri üzrə Dövlət Komitəsinə ki, həmin əmlakına dair bir çıxarış əldə etsin. Çıxarış əldə edəndən sonra artıq o mənzil tamamilə onun xüsusi mülkiyyətində olduğunu təsdiq olunacaq. Hüquqşünas deyir ki, Azərbaycan Respublikasının Konstitusiyasının 29-cu maddəsinə əsasən hər kəsin xüsusi mülkiyyət hüququ var və bu hüquq qanunla qorunur. Belə olan halda əgər mülkiyyətin şəxsə aid olması haqda sənəd mövcuddursa, heç kim onun əlindən bu mülkü nə ala bilər, nə də hüquqlarını məhdudlaşdıra bilər.